Haberden herkese salamlar. Pensiyalar artırıldı. Pensiyaların məbləğində 12% artım var. Sosial təminat sisteminin mühüm komponenti olan pensiyaların məbləğində artım 2021-ci ilin ilk rübündə də davam edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə pensiyaların orta aylık məbləği ilin əvvəlinlə nisbətən 12% artaraq 332 manata çatıb. O cümlədən yaşa görə pensiyaların orta aylık məbləği 362 manata çatıb ki, bu da ilin əvvəli ilə müqayisədə 11% çoxdur. Bu videonu daha çox insan görməsi üçün kanala abunə olub videonu bəyəndirin.